Bismillahirrahmanirrahim. Aziz tamaşaçılar, sizleri hoş gördük. Tefsir verilişinde bizim tefsir dersimiz Bəqara suresinden idi. Bəqara suresinin 10. ayesine kadar biz danıştık. Ve dedik ki Allah Teala bu ayelerde münafiklerden danışır. Və bundan sonraki ayələrdə də hələ söhbət münafiqlərdən gedir, onların əməllərindən, onların məqsədlərindən və ürəyindən keçən niyyətlərini Allah Teala bir-bir bəyan edir, onların xasiyyətlərini bəyan edir. Buyurur, Bismillahirrahmanirrahim və izə qilə ləhum lə tufsidu fil ard, qalu innəmə nəhnu muslihun. Onlara deyildikdə ki, siz yerdə fəsad törətməyin. Cavabında deyirlər ki, biz islah edirik, müslihik. Qur'an-ı Kerim buyurur ki, bunlar fəsadla məşğuldular. Yer üzündə fəsad törətməklə məşğuldular. Çünki nifaq, münafiqlik, yəni ikiyüzlülük mənası budur ki, bunlar zahirən haqqı qəbul edirlər, amma daxilən haqqı qəbul etmirlər, haqqı nifrət eləyirlər. Və bunlara əgər fürsət düşsə, bunlar fitnə fəsadla məşğul olacaqlar. Fürsət düşən kimi öz işlərini görəcəklər. Allah Teala Qur'an-ı Kerimin digər surələrində də münafiqlər haqqında bizə xəbər vermişdir ki, onlar pusquda dayanıblar, gözləyirlər, deyirlər ki, Peyğəmbər ölsə biz öz işimizi görərik. Allah Teala onların cavabında buyurur ki, ey Peyğəmbər, de ki, biz de sizinle birlikte gözləyirik. Onlar hile işlədirlər. Allah da buyurur ki, onların hilelerine biz tədbir görərik. Və Allah Teala hilələrə ən yaxşı tədbir görəndir. Bunlar daxilən iman gətirməyiblər. Sadəcə üzdə deyirlər ki, biz müminük. Və yer üzündə fəsad törətmək münafiqin əlamətlərindən biridir. Haqqı inkar eləmək, haqqı qarşı çıxmaq, zülm etmək, fəsad törətmək, pozğunçuluq etmək hamısı fəsadın növləridir və münafiqin əlamətidir bu. Buyurur ki, onlara deyildikdə ki, yer üzündə fəsad törətməyin, deyirlər biz islah eləyirik. Bunlar əslən başa düşmürlər ki, bunların gördüyü işler fəsaddır, pozğunçuluqdur, cəmiyyətdə pis adətləri yaymaqdır. Bunlar bunu başa düşmürlər. Bunlar elə bilirlər ki, islahat aparırlar, cəmiyyəti qabağa aparırlar. Yəni, bunların daxilində o mexanizm dəyişib. Bunlar haqqı batil kimi, batili haqq kimi görürlər. Yaxşını pis kimi görürlər, pisi yaxşı kimi görürlər. Yəni, artıq bunlar o qədər əvəz olunublar ki, artıq deyirlər ki, biz islahat aparırıq, biz inkişaf edirik. Mədəniyyətə mədəniyyətsizlik kimi baxırlar, mədəniyyətsizliyə mədəniyyət kimi baxırlar. Əxlaqsızlığın adını qoyublar inkişaf. Dəyişib bunların mexanizmi. Həzrəti Peyğəmbərdən belə bir hədis var, buyurur ki, mən görürəm, sizlər üçün elə bir zaman gəlib çatacaq ki, sizlər görəcəksiniz fəsadı, pisliyi görəcəksiniz, amma onu qadağan etməzsiniz, onu çəkindirməzsiniz. Dedilər, ya Rasulallah, belə bir şey olarmı? Dedilər, bəli, bundan da artığı olacaq. Necə olar sizin halınız? Onda ki, siz özünüz fitnə fəsad törədəcəksiniz, pislik eləyəcəksiniz, yaxşılıq etməzsiniz. Dedilər ki, ya Rasulallah, belə bir şey olarmı? Dedilər, bəli. Dedi, bəli, bundan da artığı olacaq. Bəs onda sizin halınız necə olacaq? Siz pisliyi yaxşılıq kimi, yaxşılığı pislik kimi görəcəksiniz. Axır bu son mərhələdir. Yəni, insan o səviyyəyə enə bilər ki, artıq yaxşını pis kimi, pisi də yaxşı kimi görəcək.
Ona görə Allah təala buyurur ki, onlara deyildikdə ki, yer üzündə fəsad törətməyin, deyirlər biz islahat aparırıq. Cəmiyyətdə islahatçılıqla məşğuluq. Ələ innəhum humul mufsidun. Bilin, həqiqətən onlar münafiqlər fəsad törədirlər, fəsad törədənlərdir. Və ləkin lə yəşğurun. Amma bunu bilmirlər, bunu hiss eləmirlər. وَإِذَا قِيلَ لَهُمْ آمِنُوا Onlara deyildikdə ki, öz qəlbinizdə iman gətirin. Həqiqətən iman gətirin. كَمَا آمَنَ النَّاسِ Necə ki, digərləri sizlər kimi iman gətirirlər. قَالُوا أَنُؤْمِنُ كَمَا آمَنَ السُّفَهَا Onlar deyirlər ki, biz səfihlər kimi iman gətirək. Yəni, iman edənlərə, iman gətirənlərə bunlar səfih adamlar kimi baxırlar. Axmaq adamlar kimi baxırlar, ağılsız adam kimi baxırlar. Məsələn, indiki cəmiyyətimizdə kim əgər dinlə məşğul olsa, harama getməsə, nə bilim, gənclər arasında, məsələn, yayılmış müxtəlif əyləncə yerlərinə getməyəndə deyirlər ki, bu batil əhlidir, xurafat əhlidir, bunun ağlı çatmır, zirək adam deyil, bu cür deyirlər. Deyirlər, bunlar səfihdirlər, axmaqdırlar, başları çatmır. Bu, münafiqliyin əlamətidir. Allah təala buyurur ki, münafiqlər deyirlər ki, biz səfihlər kimi iman gətirək. Allah təala onların cavabında buyurur, Ələ innəhum humus sufəhəu Bilin ki, onlar özləridir səfih. Və ləkin lə yələmun Lakin bilmirlər, başa düşmürlər. Və əzə ləqül ləzinə əmənu Bir xüsusiyyətləri də budur ki, iman gətirənlərlə üz-üzə gələndə qalu əmənnə. Deyirlər ki, biz də sizin kimi iman gətirmişik, biz də Allaha inanırıq, Allahı sevirik, bizim qəlbimizdə Allaha iman var. Və izə xələv ilə şayatinihim, lakin öz şeytanları ilə, öz dostları ilə, öz həmfikirləri ilə, öz əqidə ortaqları ilə, Bir araya yığışanda xəlvət etdikdə qalu inna ma'kum deyirlər ki biz sizinləyik. İnnama nahnu mustehzi'un. Biz möminləri ələ salırıq, aldadırıq onları, istehza eləyirik, deyirik ki biz də sizinlə iman gətirmişik. Allah təala onların cavabında buyurur: "Allahu yestehzi'u bihim." Allah da onlara istehza edir və qiyamətdə də istehza edəcək. وَيَمُدُّهُمْ فِي طُغْيَانِهِمْ يَعْمَهُونَ Və onlar öz azğınlıqlarında sərgərdan olacaqlar. Onlar azğınlığı daha da artacaq, bu xüsusiyyətləri daha da artacaq, elə bilərlər ki, bunlar düz adamlardır. يَعْمَهُونَ Sərgərdan qalacaqlar. Allah təala necə istehza edir? Bu ayədə qeyd olunan Allah istehza edəcək. Allahın istehzasının bir növü də budur ki, dünyada onlarla müsəlman kimi rəftar eləyir, amma ahirətdə isə kafir kimi rəftar eləyəcək, qiyamətdə kafir kimi rəftar eləyəcək. Burada müsəlmanların cərgəsindədirlər, qiyamətdə kafirlərin cərgəsində olacaqlar. İstehzanın bir növü də budur ki, hədisdə var ki, deyirlər, Cənnətin qapısı açılacaq, bir qapısı açılacaq deyiləcək ki, gedin cənnətə. Bunlar qaça-qaça gedəcəklər, cənnətə girəndə qapı bağlanacaq. Sonra digər bir qapı açılacaq, deyəcəklər ki, gedin, o qapıdan girin. Bunlar qaça-qaça gedərlər, həmən qapı yenə bağlanacaq. Ta belə hər vaxt bunlar qapı açılanda, qaçanda qapı bağlanacaq bunların üzünə. Və Allah da bu cür istehza eləyəcək onlarla. Ulaika allazina ishtaraw ad-dalalata bil huda. Çünki bunlar hidayəti, düz yolu qurban verdilər zəlalətə, azğınlığa. Dünyada 5 gün dözə bilmədilər, səbr edə bilmədilər. Haqq yoldan üz döndərdilər. Haqq yolu satdılar azğınlıq yoluna. Fəma rabihat ticaratuhum. Onların bu ticarəti onlara fayda vermədi, xeyir vermədi. وَمَا كَانُوا مُخْتَد۪ينَ فَهِدَايَتْ اُلَّمْلَرْدَانَ اُلْمَدُلَا وَالسَّلَامُ عَلَيْكُمْ وَرَحْمَتُ اللّٰهِ وَبَرَكَاتُهُ